Türkiyədə Antalya Diplomatiya Forumu keçirilir. Forumun gündəliyinə daxil olan məsələlərlə bağlı bizi daha ətraflı forumda iştirak edən əməkdaşımız Ramin Hüseynov məlumatlandıracaq. Hər vaxtınız xeyir olsun Ramin. Buyurun, eşidirik sizi. Forum hansı məqsədlə keçirilir və nələrin müzakirəsi gözlənilir? Salam Elnava. Bəli, qeyd etdiyimiz kimi bugün Türkiyədə həftə sonu, son 3-4 gündə İki mühüm böyük tədbir həyata keçiriləcək Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan'ın başlığı ilə. Bunlardan biri artıq bugün başlayan Cənub-Şərq Avropa ölkələrinin Xarici İşlər Nazirlərinin görüşü olacaq ki, bu görüşlərdə, panel müzakirələrdə ölkələr arasında əməkdaşlığın daha da gücləndirilməsi, problemlərin həll edilməsi müzakirə mövzusu olacaq. Sabah isə artıq Antalya Diplomatik Forumu öz fəaliyyətinə başlayacaq. Qeyd edim ki, bu forum bir ilkdir və diplomatik arenada öz böyüklüyünə görə ilk bir keçirilən belə bir tədbirdir. Bu forumda da regionda mövcud olan əməkdaşlıq perspektivləri müzakirə olunacaq və ən əsas da regionda mövcud olan problemlərin birgə həlli yolları əsas müzakirə predmeti olacaq ki, əlbəttə ki, Qarabağdakı son vəziyyət də bu müzakirə mövzularından bəlkə də biri və ən əsaslarından biri olacaq. Çünki Türkiyə Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu'nun da qeyd etdiyi kimi, Azərbaycan 44 günlük vətən müharibəsindən sonra öz torpaqlarını işğaldan azad etdikdən sonra regionda yeni bir imkanlar üçün əməkdaşlıq, sülhün bərqərar olması, iqtisadi əməkdaşlığın yüksək səviyyəyə çatdırılması üçün region ölkələr üçün yeni bir imkanlar açılıb ki və bu imkanların məhz dəyərləndirilməsi vaxtıdır və bu da əlbəttə ki, müzakirə mövzusu olacaq və Türkiyə Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu'nun da qeyd etdiyi kimi bu perspektivlərdən, bu imkanlardan bu ölkələr bəhrələnməlidir və bəlkə də ən çox bəhrələnən ölkələrdən biri də Ermənistan ola bilər və bu məqsədlə də Azərbaycan Xarici İşlər Nazirinin, Gürcüstan Xarici İşlər Nazirinin və əslən erməni olan Türkiyə vətəndaşının da və digər Türk iştirakçıların Türkiyə delegasiyasında qatılacağı panel müzakirə mövzusu olacaq və bu paneldə, bu görüşmədə Dağlıq Qarabağdakı son vəziyyət, yaranan perspektivlər, region ölkələrinin birgə əməkdaşlığı, transmilli layihələr, sülhün bərqərar olması bütün bunlar müzakirə mövzusu olacaq. Və sonda da Türkiyə Respublikasının Prezidenti Rəcəb Tayyip Erdoğan forumun nəticələri haqqında, əldə olunan qərarlar haqqında geniş basın açıqlaması, media açıqlaması verəcək. Hələlik bu qədər. Ramin, təşəkkür edirik ətraflı məlumata görə.